Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da mayın 2-sini olan hava haqqında məlumat açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumat verilib ki, mayın 2-də Bakıda və ətraf ərazidə hava şəraitinin dəyişgən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz olacağı gözlənir. Ara bir güclənən şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 12-14 dərəcədir, gündüz 18-20 dərəcədir. Bakıda gecə 12-14 dərəcəcəstiyi, gündüz 18-20 dərəcə istiləcək. Atmosfer təzyiqi 758 mm civa sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında gözlənən hava şəraitinə gəlincə bəzi yerlərdə şimşək çaqajacağı, ara bir yağış yağacağı gözlənir, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər saatlarında dumanlı olacaq, mülayim qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 10-16 dərəcə isti, gündüz 21-26 dərəcəsidir. Dağlarda gecə 0-5 dərəcə isti, gündüz 11-16 dərəcə istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.